Siz susursunuz. Mənimsə qanuna görə istintaqı uzatmağa ixtiyarım yoxdur. İstintaq müddəti qutarıb. Mən istəyirəm ki, siz bunu biləsiniz. Sağ olun. Görürəm, bu xəbər sizi heç təəccübləndirmədi. Niyə təəccüblədim ki? Elə belə də olmalı idi. Nə? Mən nə desəm, necə ifadə versən də əhəmiyyəti yoxdur. Siz mənə iş verəcəksiniz, bəs salam. Niyə? Çünki burada sizin hamınızı satın alıblar. Necə satın alıblar? Pulla, tanışlığına. Özünüz yaxşı bilirsiniz. Sözünüzdən belə çıxır ki, müstəntiqlərin hamısı rüşvət alır. Siz bilən yox. Əlbəttə yox. Və sonda xüsusi maşınlar, bərbəzəkli mənzillər, bağlar, Yapon magnetofonları, saatları, Amerikan siqaretləri. Bütün bunlar hardandır? Nə maşınım var, nə bağım. Çəkdiyim də Bolqar siqaretidir. Deməli, elə sizinki qabaqdadır. Mən 11 ildir müstəntiq işləyirəm.